Bakının 20 yanvar metro stansiyasının çıxışları qarşısında acınacaqlı vəziyyət yaranıb. Bakı Postazın məlumatına görə stansiyanın Şamaxinka, Velotrek və digər istiqamətlərdə çıxışlarının qarşısında qanunsuz küçə ticarətinə şərait yaradılır. Burada səyyar piştaxtalar qoyulur və meyvə tərəvə, siqaret, lotareya, piraşki, qarğıdalı və s. satılır. Bütün bunlar hərəkəti çətinləşdirməklə yanaşı metro çıxışlarında antisanitariya vəziyyəti yaradır. Bu isə vətəndaşların ciddi narazılığına səbəb olub. Hər gün burada bazar açılır. Metronun çıxışında gəh meyvə tərəvəz, gəh paltar, gəh qarğıdalı və s. satılır. Açıq havada, toz torpağın içində bu qidaları necə satmaq olar? Axşam isə buralar zibilxanaya çevrilir. Piştaxtanın ətrafını yığışdırmadan gedirlər. Hər yerə zibil dağıdılır. Bəzən polislər müdaxilə edir, amma bir-iki gün keçməmiş yenə eyni hal yaşanır. Şamaxinkaya qalxan yolda vəziyyət daha bərbaddır. Hər gün metrodan minlərlə insan çıxır, yoluna davam edir. Onsuz da taksilərin əlindən sıxlıq yaranır. Bir yandan da alverçilər Bakı lap Bombeyə dönüb deyə şikayətçilərdən biri deyib. 20 yanvar metro stansiyası ətrafındakı xaosu əks etdirən fotolar da Diaza göndərilib.